Hörmətli izleyicilər, Azərbaycan-Ermənistan sərhədində sükut bilirsiniz ki, pozulub. Halbuki son bir neçə ərzində nisbi saiklî hökm sürürdü. Atəşəsqr prinsipinə hər iki tərəf qarşılıqlı olaraq riayət eləyirdi. Ancaq Ermənistan həmişə olduğu kimi yenə də hərbi təxribat törətmək vərdişlərindən sona qədər imtina eləməyə bacarmadı və Ermənistan tərəfindən açılan atəşlə Azərbaycan əsgəri yaralandı. Təbii ki, Azərbaycan-Ermənistan sərhədində Erməni təxribatı qətiyən gözlənilməzdir, çünki Azərbaycanın hərbi siyasət rəhbərliyi bu e ermənilərin əvvəl-axır yeni silahlı təxribatlar törədəcəyini bilirdi. Ona görə də Azərbaycanın silahlı qüvvələri daim Ermənistanın hərbi təxribatlarını dəf etmək üçün döyüşə hazır vəziyyətdə saxlanılır və indiki vəziyyətdə bu qaçılmaz reallıq sayılır. Yasinovdan sonra açıqlamaları və davranışı Ermənistanın intensiv şəkildə yeni savaşa hazırlaşdığını biruzə verməkdə idi. Paşinyan hakimiyyəti süp prosesindən addım-addım uzaqlaşırdı. Baş nazir Niko Paşinyanın və onun yaxın ətrafının açıqlamalarında yekun sülh sazişinin imzalanmasına deyil, məhz bu prosesin ləngidilərək uzadılmasına yönəlik məqamlar ön plana çıxarılmaqdadı və üstəlik Paşinyan hakimiyyəti Ermənistanın Azərbaycanə qarşı ərazi iddialarını israrla gələcəyə daşımaq üçün avan drest ideyalar irəli sürməkdə idi Məlumdur ki, Ermənistan sürətlə silahlanma və ordunun döyüş qabiliyyətinin gücləndirilməsi istiqamətində də xüsusi canpəşənlik eliyirdi. Hətta nə qədər qəribədə olsa, Paşinyan hakimiyyətinin təmsilçiləri Ermənistanın yeni, ultra müasir silahlar istehsal etməyə başladığı barədə də propagandaya start vermişdilər. Beləcə Erməni deputat Armen Haçətryan Ermənistanın hərbi sənayesində inqilabı dəyişikliklərin baş verdiyini, istehsal olunan yeni silahların artıq ordunun ixtiyarına verildiyini bildir

Məsulonda deyir ki, Erməni deputat yeni silahların bəlkə də 4-cü və ya 5-ci nəsil olduğunu, hətta bu məsələdə Ermənistanın bəzi inkişaf etmiş ölkələri belə qabaqladığını iddia eləmişdi. Təbii ki, Ermənistanın müasir hərbi texnika istehsalı məxyal ola bilər, ancaq belə xəyalları reallaşdırmaq o qədər asan məsələ deyil, xüsusilə də müasir hərbi texnika istehsalı, yüksək döyüş qabiliyyətli ordunun qurulması Ermənistan kimi kiçik və zəif ölkələr üçün utopik xəyallar kateqoriyasına daxildir. Çünki Bütün bunlara fantastik məbləğlərdən maliyyə vəsaiti və məs yüksək texnologiyalara çıxış imkanları tələb olunur. İqtisadiyyatı tamamilə çökmə mərhələsində olan, maliyyə iqtisadi cəhtdən xarici ölkələrdən asılı vəziyyətdə qalan, 15 milyard dollara yaxın borcun altında əzilən Ermənistan üçün belə xəyallar sadəcə əl çatmazdı. Bə ətimalla Erməni deputatın bu açıqlaması müəyyən avanturist hədəflə hesablanıb. Qərbdəki həm aidarlardan xüsusilə də Fransa'nın Ermənistanı yeni savaşa hazırlasdırdığı artıq heç kəsə sir deyil. Son vaxtlar Fransa Ermənistana silah-sursat və hərbi texnika göndərilməsini ciddi şəkildə intensivləşdirib. Ola bilsin ki, Rəsmirəvan Fransadan, İndistandan, İrandan və hətta Rusiyadan göndərilən silahları Ermənistanın istehsal etdiyini bəyanlamaq niyyətində düşüb. Əks halda Ermənistanın ultra müasir hərbi texnika ilə istehsal hazırda yalnız sadelövler inanabilir. Belə anlaşılır ki, Ermənistanı silahlandıran dövlətlər, o cümlədən də Fransa, gələcəkdə üzləşə biləcəyi problemləri nəzərə alaraq, öz məkəlli planlarını örtbas etməkdə maraqlıdır. Hər halda rəsmi Bakı Ermənistanın silahlandırılmasını Fransaya və bu prosesdə iştirak edən digər dövlətlərə bağışlamayacaq. Azərbaycan vaxtı çatanda Fransa da daxil olmaqla həmin ölkələrin Cənubi Qafqazdakı geosiyasi və iqtisadi hədəflərini tamamilə bloklaya bilər və Azərbaycan regionda şişəliqsiz geosiyasi iradə sahib olduğundan belə imkanlar da sahip Üstəli yöndə nəzər almaq lazımdır ki, rəsmi Bakı, Amerika, Avropa Birliyi, Fransa və Rusiyanın Cənubi Qafqaz ətrafında qurduğu oyunların hamısını səbrlə qeyd alır, gələcəyə yönəlik nəticələr çıxarır. Ona görə də Azərbaycanın hərbi-siyasi rəhbərliyi Ermənistanın yeni hərbi təxribatlarının o qədər də uzaqda olmadığını bilməmiş deyildi. Həll-ə Avropa Birliyinin mülki müdafiə missiyası altında Fransa və Almaniya hərbi kəşfiyyatçılarının Azərbaycanla sərhəddə məlumat toplamaqla məşğul olduqları indi hər kəsə məlum Reallıqdır. Fransanın hərbi kəşfiyyat peyklərinin Azərbaycanın üzərində yerləşdirildiyi də artıq qeydə alınıb. Bütün bunları nəzərə aldıqdırd Ermənistanın açılan snayper atəşi ilə törədilmiş hərbi təxribat Cənubi Qafqazda törədilməsinə çalışıldığı yeni regional savaş öncəsində yoxlama da ola bilər. Yəqin ki, bu savaşdan maraqlı olan xarici güclər Azərbaycan ordusunun hansı sərtlikdə və çeviklikdə hərbi reaksiyaya verəcəyini əvvəlcədən test etmək niyyətinə düşüblər. Bu baxımdan Azərbaycan ordusunun verdiyi sərt reaksiyasında İndermənistanı və onu yeni savaşa sürükləyənlərin müəyyən mənada məyus etmiş olmalıdı. Məsəlondadır ki, Azərbaycan əskərinin snayper artıqı ilə yaralanmasına cavab olaraq endirilən əks zərbə Ermənistanın sərhəd postunun darmadağın edilməsi və canlı qüvvə ikisi ilə nəticələnib. Üstəlik məlumub ki, rəsmiləvan Azərbaycanla sərhəd bölgəsində terrorçu təşkilat olan Yeraprak könüllülər birliyinin terrorçularını yerləşdirib və Azərbaycan ordusunun qisas əməliyyatının nəticələri ind Ermənistanın hərbi-siyasi rəhbərliyini düşündürməlidir. Hər halda Rəsmir Avan Cənubi Qafqazda yeni savaş planları quran xarici güclərin məhz Ermənistanı daha böyük fəlakətə sürüşlətdiyini nəhayət canlamaldı, çünki Azərbaycanın Ermənistanın hər hansı hərbi təxribatına mütləq daha ağır zərbə ilə cavab verəcəyi qətiyən şübhə doğurmur. Ermənistan yeni savaşda yalnız daha bir abarcı məğlubiyyət gözləyir. Üstəlik rəsmi Bakı Ermənistanın açtığı atəşdə tətiyi kimin, Amerika, Avropa İttifaqı, Fransa və ya Rusiyanın çəkdiyini də tam dəqiqliyi ilə bilir. Ermənistan Amerika və Qərb in səhnə arxası təzyiqləri altındadır. Üstəlik bu təzyiqlər artan xətt üzrə inkişaf edir. Rəsmilovan deyir ki, Amerika və Qərb in təzyiqləri altında əzilməkdədir. Başçıyan hakimiyyətinin mövcud duruma dəyişiklik eləmək Ermənistanı daha müstəqil xarici siyasət yürüdən dövlətə çevirmək şansı ümumiyyətlə yoxdur və bu baxımdan Rəsmilovan istərsə istəməz Qərbdən gələn bütün təlimatları icra etmək məcburiyyətindədir. Məsələ ondadır ki, Amerika və Qərb rəsmi İrandan Ermənistanə verilən beynaxaq siyasi dəstəyin qarşılığını tələb eləyir. Əslində bu qətiyən təcrübəli deyil, çünki Amerika və Qərbim dostları yoxdur, strateji maraqları var. Həmin maraqlara alət ola biləcək istənilən dövləti dəstəkləyir, verilən dəstəyin qarşılığınısa mütləq tələb edilən məzmun və keyfiyyətli ödəniş ödəmək lazımdır. Əks halda Amerika və Qərb öz geosiyasi alətini də cəzalandıra bilər. İndi nə qədər qəlibə də olsa Ermənistan məs analoji situasiyanın üzləşib. Rəzmiyəvanın xarici siyasəti Amerika və Qərb tərəfindən müəyyən edilir. Ona görə də Ermənistan Amerika və Qərbün verdiyi dəstəyin girovuna çevrilib. Paşinyan hakimiyyəti istəsə belə, Ermənistanın maraqları çərçivəsində müstəqil siyasi qərarlar qəbul etmə hüququna sahib deyil və bu Ermənistan adlı dövlətin formal xarakter daşıdığına göstərir. Amerika və Qərbin Ermənistandan tələbləri və təlimatları isə prinsipiyal və konkretdir. Həmin təlimatlara görə rəsmi Yerevan Ermənistanın Rusiyanın patronajlığı altında olan bütün qurumlarının KİT-dən, Avrasiya İqtisadi İttifaqı və MDB-dən çıxmasını təmin etməlidir. Eyni zamanda Rəşmidov Rusiyanın hərbi müttəfiqliyi də mütləq pozmalıdır və bu təlimatların icrası Ermənistan üçün ciddi geosiyasi kateqlizimlər vəd edir. Məsəlondadır ki, Amerika və Qərb in istədiklərini yenə yetirərsə, Ermənistan Rusiyanın formal müttəfiqdən rəsmiən real düşmənə çevirmiş olacaq. Ermənistan Rusiyadan silah-sursat ala bilməyəcək. Rəşmidov Rusiyanın neft resurslarına çıxışı da itirə və yaxud da ən azından onların Ermənistana idxalında dünya bazarlarındakı yüksək qiymətlərin tətbiqi ilə düzüşə bilər. Avrasiya iqtisadi ittifaqı tərk edilməzsə Ermənistanı üzv dövlətlər üçün nəzərdə tutulan önəmli güzəşlərdən məhrum edəcək. Kedemedi və Rusiyanın əlbəttə müttəfiqliyinin pozulması Kremlinin Ermənistanla bağlı radikal addımlar atmasına səbəb olacaq. Göründüyü kimi Amerika və Qərb rəsmilərindən əslində Ermənistanın öhdəsindən gələ bilməyəcəyi bir ağır yükün altına girməyi tələb eləyir. Ermənistanın bu siyasi yükün bumerang effektinə tab gətirmək üçün heç bir potensialı yoxdur. Hətta başinyən hakimiyyəti Qərbdən gələn təlimatları eyni ilə icra eləyərsə, bu Ermənistanı tədricən intihar edən dövlətə çevirmiş olacaq və bütün bunlar Cənubi Qafqazdan kənar beynəlxalq siyasi radar mərkəz lərin maraqlarına girol düşməyin real təhlükə idmanlarıdır. İçdədən arasında qalmaq əlbəttə gəriz vəziyyətdir, amma bundan da bətər odur ki, belə durumdan çıxmağa cərt göstərməyəsən, hətta ağlсыз hərəkətlərlə onun daha dəhli ölkələri riski eləyəsən. Yeni kapitulyandir Ermənistan da 44 üstə 1 günlük savaşdan, işğalçı kimi başı tam əziləndən sonra vaxt itirmədən qonşu Azərbaycan və Türkiyəyənən barışıq yol tutmaq əvəzinə öz xalqının xoşbəxtliyini yenə uzaqlarda axtarır. Rusiya və Qərb arasında qalib daha dəqiq öz özünü bu vəziyyətə salıb, nə qəlbçi kimi qəlbçi də, nə də Rusiyanın ətəyini buraxa bilər. Güya hər ikisinin yanında damma hər ikisi ondan narazıdır. Paşinyan iqtidarının davam edən bu siyasi oyunbazlığında tək hədəf isə hansı şəkildə Azərbaycanı Sancmaq-Sür anlaşmasına ləngidib təzə ordu qurmaq fürsədi qazanmaqdır. Hələlik isə sülh gündəliyini bacardıqsa gözdən salmaq, Bakının günahı üzündən onun mümkünsüzlüyü görüntüsünü dünyaya sıxmaq lazımdır. Bundan ötrüsən ideal variant Azərbaycanın qüya Ermənistan'a hücum etməyə hazırlaşması barədə yalançı tezis görükləmək ölkəmizi müharibə tərəfdarı qismində haqsız yerə hədəfə gətirməkdir ki bu məsələdə İrvanın qəbdəci tərəfdarları bəs deyincədir. Fransadan tutmuş Amerikaya və ABVP Avropa İttifaqına dək 2 ildə Avropa İttifaqının uzunmüddətli yarımhərbi missiyasının Azərbaycanla sərhəddə nə itazıb? Üstəlik İrvandacı qərb ölkələrinin səfirləri az qala hər ay sərhədddən binokullan Azərbaycan tərəfi ilə eləyib nə ağdarlılar görəsən? İş yüzləri qutarıb mı? Xeyr dedi artıq Azərbaycanın vəhşi, ipə səbə yatmayan, düşmən, sül istəməyən, işğala hazırlaşan qonşu imici yaratmaq lazımdır ki, ardınca qərbin qat-qat böyük hərbi kontingentlən ərazidə qulağımızın dibində yerləşməyə əsas əldə əlsin. Düm məqsədə çatmaq üçün şək şübhəsiz Avropa İttifaqının siyasətinin tərkibində yeterli sayda casus kəşfiyyatçı da yerləşdiriblər. Az öncə sərhəddə Çexiya vətəndaşının ələ keçməsi qənaətimizi dönə-dönə təsdiqləyir. Orada sərhəddə Ermənistanın da hansı oqlardan çıxdığınızı burada hamı yaxşı bilir. Odur ki, yaxşılar nə qədər gezdirir, binokullarınızı da götürüb sürüşdənsiniz buradan. Erməniyə ümid verən şamsız yatar, inanmırsınızsa ruslardan soruşun.